Tanınmış aparıcı Çinara Aliyeva ikinci dəfə burun əməliyyatı etdirib. Big Az xəbər verir ki, aparıcı özü bu barədə məlumat verib. 15 gün öncə ikinci dəfə burun əməliyyat etdirdim. 6 il bundan öncə uğursuz əməliyyat olmuşdum. Nəfəs almada həm də burun tərəkələrimdə fərqlilik var idi. Kompleksim var idi deyə yalnız profildən şəkil çəkdirirdim. Kompleksdən azad oldum. Artıq nəfəs almamında heç bir problem yoxdur. Onun əməliyyatdan öncəki və indiki fotolarını təqdim edirik.